Bərpa prosesində nəzərə alınan mühüm məsələlərdən biri də bölgələrin tarixi ənənələridir. Ağdamda Muğam mərkəzinin qurulması da bu məntiqə söykənir. Prezidentin xüsusi nümayəndəsi Emin Hüseynov bildirdi ki, mərkəz həm müxtəlif tədbirlərin təşkili, həm də tədris üçün müvafiq müasir infrastruktura, maddi texniki bazaya malik olacaq. Ağdam Muğam mərkəzi 2 mərtəbədən və 1000 kvadrat metr sahəyə malik amfiteatrdan ibarət olacaq. Mərkəzdə hol, konsert zalı, rəqs zalı, dərs otaqları, sərgi salonu, kinozal, kitabxana, kafe və digər otaq və kabinetlər yerləşəcək.